və möminlərin də qəlbinə hər hansı dövrdə vaxtı çatdığı zaman bilirlər ki, yəni bu iş əzəmətli bir işdir. Bu əzəmətli bir kəlamdır. Onu eşitdiyi zaman ləzzət duyur və rahatlıq tapır. Və bilir ki, burada əzəmətli əmirlər vardır. Allah Teala sənə deyir ki, ya eyyuhellezine amenu ittaqullaha vel tanzur nefsun ma qaddemet ligadin. Ey iman gətirənlər, Allahdan qorxun, təqvalı olun. Hər bir kəs sabahı üçün nə hazırladığına baxsın. Yəni bu ayəni eşitdiyi zaman, yəni əgər qəlb yumuşaqdırsa, ibrət alır. Qəlb nurlanır. Və bilirsən ki, Allahla görüş üçün hazırlaşmaq lazımdır. Çünki Allah Teala qiyaməti sabah adlandırır. Yəni sizdən hər bir nəfs, yəni hər bir kəs sabahı üçün nə hazırladığına baxsın. Yəni qiyamət o qədər yaxındır. Allah Teala qiyaməti sabah adlandırır. Çünki insan öldüyü zaman artıq onun qiyaməti qopmuşdur. Yəni bunu düşünmək insanı əmirləri yaxşı yerinə yetirməyə və günahları tərk etməsinə səbəb olur. Çünki bilir ki, o hər an baş verə bilər. Və həmçinin bu ayəni oxuyur Təhrim surəsində keçən ya eyyuhellezine amenu qu anfusakum və əhlikum naran və quduhan-nasu vel-hicara. Ey iman gətirənlər, özünüzü və ailənizi oddan qoruyun. Yəni elə bir od ki, onun yanacağı insanlar və daşlardır. Və sən bilirsən ki, bu da Allah Teala tərəfindən gələn bir əmirdir və Allah Teala səndən istəyir, yəni bizdən istəyir ki, cəhənnəmə səbəb olan işləri tərk edək. Və həmçində o işlərdən evladlarımızı və ailəmizi də qoruyaq. Və digər ayda Allah Teala buyurur: "Ya eyyuhellezine amenu ittaqullaha və aminu bi rasulihi yu'tikum kifleyn min rahmetihi və yec'al lekum nuran temşun bihi və yaghfir lekum vallahu gafurur rahim." Ey iman gətirənlər, təqvalı olun, onun rasuluna iman gətirin və sizə Allah Teala öz rəhmətindən 2 qat verər və sizə yerimək üçün bir nur bəxş edər və günahlarınızı bağışlayar və Allah Teala çox bağışlayan və rəhimlidir. Və bununla insan bilir ki, ondan tələb olunan təqvalı olmasıdır. Və bu təqvanın da arxasında qəlblərin nurlanması vardır. Və bu nur da, yəni bu nur sayəsində insan haqla batili ayırt edə bilir. Hidayəti zəlalətdən ayıra bilir, sünnəni bidətdən ayıra bilir. Yəni artıq bu nur sayəsində heç bir şey ona gizli, qaranlıq şəkildə qalmır. Allahın izni ilə müvəffəq olanlardan olur əgər təqvalı olarsa.